Bilirik ki 21-ci əsrin hətta 21-ci ilin belə ən güclü silahlarından biri sosial mediyadır. Çünki bir çox insanlara əgər bir sözü çatdırmaq istəyirsə, sosial media silahı ən güclü vasitələrdən biridir. Və nə qədər ki bizim millətimiz bir ortaq məqsəd uğrunda səfərbər oldusa, bir o qədər də güc sosial mediyada, internetdə olan insanların, eyni zamanda da xaricdə yaşayan azərbaycanlıların üzərinə düşür və daim bizim həmvətənlərimiz, hər kəs istəyir ki, ermənilərin, düşmənin ölkəmizə elədiyi bütün zərərləri tam istinad eləyərək paylaşsın. Çünki bu rəsmi faktları hər kəs bilməlidir. Və bəzən axtarırıq ki, elə bir sayt, elə bir mənbə olsun ki, oradan tam dəqiq şəkildə əmin olub bunu göstərə bilək. Və nə gözəl ki, belə bir sayt var və adlanır Qarabağ.center. Həmin saytın haqqında ətraflı məlumatı bizim Qarabağ Dirçəliş Fondunun PR və Kommunikasiya üzrə koordinatoru Pərvin Məmmədova ilə davam etdirək. Pərvin xanım, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəlmişsiniz. Pərvin xanım, deyirlər ki, onsuz da görünən kəndə bələdçi tələb olunmur. Bizim vətəndaşlarımız da, biz də cəmiyyətimiz də Qarabağ Dirçəliş Fondu haqda ətraflı məlumata sahibik. Amma mən istərdim ki, bir daha yaddaşımızı təzəliyə, Qarabağ Dirçəliş Fondu hansı məqsədlə yaradılıb, hansı məqsədə xidmət edir? Əlbəttə, təşəkkür edirəm ilk öncə dəvətiniz üçün, bütün tamaşaçıları salamlayıram. Qarabağ Dirçəliş Fondu işğaldan azad olunmuş ərazilərin bərpası, yenidən qurulması, dayanıqlı iqtisadiyyatla yüksək rifaha malik regiona çevrilməsi istiqamətində həyata keçirilən tədbirlərə maliyyə dəstəyinin göstərilməsi, sərmayələrin cəlb edilməsi, dövlət özəl tərəfdaşlığının inkişaf etdirilməsi, eyni zamanda həm daxildə, həm xaricdə zəruri təşviqat işlərinin aparılmasını həyata keçirən publik hüquqi şəxsi, bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin 4 yanvar fərmanı ilə yaradılan, əslində vahid, bu məqsədlər üçün yaradılan vahid bir platformadır, belə deyək. Bəs Pərvin xanım, fondun bilirik ki, vəsaitləri olur. O vəsaitləri necə formalaşır, iyanələr necə həyata keçir və s. Bu haqda istəyərdik ətrafa məlumat alaq. Əlbəttə, yaxşı bir məqama toxundunuz. Fond, hüquqi və fiziki şəxslərin iyanələri, qrantlar və qanunla qadağan olmayan digər mənbələr hesabına formalaşır. Xüsusilə burada iyanələri qeyd etmək istəyərdim. Bilirsiniz ki, iyanələrin azı və yaxud da çoxu olmur. İyanələr hər bir, ümumiyyətlə, iyanələrin toplanmasında hər birimiz aktiv iştirak eləməliyik. Təbii ki, dövlətin bu bərpa prosesində kifayət qədər gücü və resursu var. Amma unutmaq lazım deyil ki, həmçinin bu məsələdə həm ictimaiyyətin, yəni cəmiyyətimizin, həm diasporamızın dövlətlə yanaşı bu işdə iştirakı çox vacibdir. Elə iyanələrlə bağlı əlavə eləmək istəyərdim ki, bu yaxın günlərdə bizə bunu soruşan olurdu ki, hansı şəkildə iyanə eləyə bilərəm, daha rahat olsun, hər hansı bir yerə getməyim. Artıq onlayn ödəniş portallarına biz bu yaxınlarda, yəni bir çox onlayn ödəniş portallarında, terminallarda biz bu funksiyanı, iyanə et funksiyasını artıq yerləşdirmişik. Bəli, daxil olursunuz mobil tətbiqlərlə. Bilirik ki, bugün artıq müasir dövrdə hər kəsin əlində mobil telefonlardır. Ağlı telefonlarla iyanə etmək. Ağlı telefonlarla kifayət qədər rahat bir şəkildə tətbiqlərdən daxil olursunuz. Funksiya Qarabağ Dirçəliş Fonduna iyanət və buradan istədiyiniz məbləği seçərək çox rahat bir neçə saniyə ərzində təhlükəsiz bir formada bu prosesi həyata keçirə bilirsiniz. Bu günə qədər toplanan iyanələr barədə bir məlumat verə bilərsiniz vətəndaşlarımıza? Hal-hazırda məbləği açıqlamırıq, çünki bu strateji baxımdan da bilirsiniz ki, necə ki müharibə dövründə deyirdi ki, bəzi məsələlər var ki, hələ ki vaxtı var onların açıqlanmasının. Bu barədə də əlbəttə ki, vətəndaşlar hər zaman qeyd edirlər ki, ümumiyyətlə, hər hansı bir şeyə yatırım edirlərsə və yaxud da iyanə edirlərsə, bu gəlir hara gedir, nəyə xərclənəcək bu vəsaitlər, onların hər biri tam şəffaf şəkildə xərclənən iyanələr bütün ictimaiyyətə açıqlanacaq. Bəs Pərvin xanım, necə də insanlar ümumiyyətlə maraqlıdırlarmı, səfərbərdirlərmi bu iyanələrdə? Mən deyərdim ki, maraqlıdırlar, xüsusən sadə insanlar, cəmiyyətimiz. Elə bunun müharibə dövründə də əslində biz şahid olduq. Yəqin ki, elə siz də hər biriniz izləyirdiniz və qürurlanırdınız. İstər pensiyasından bunu etmək istəyənlər, hətta balaca uşaqlar var idi ki, özünə nəsə almaq üçün yığdığı məbləği bağışlamaq istəyirdi. Yəni, biz əslində belə bir xalqıq və o necə maraq olmaya bilər. Bununla bağlı yazılar olur bəzən ki, biz sizə mi etməliyik bunu, bayaq dediyim məsələ, artıq biz onlara izah edirik ki, yox, heç ehtiyac yoxdur, siz heç bir toxunuş etmədən bunu həyata keçirə bilərsiniz. Bəs birinci hansı abidələrin bərpasına başlanılacaq, yəni bir xəritə qurmuşsunuzmu, bir plan varmı?
Əslində, prioritet olaraq tarixi abidələrin bərpası ilkin olaraq nəzərdə tutulur və bununla bağlı əslində, bu yaxın günlərdə Mədəniyyət Nazirliyinə, eyni zamanda Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinə, Ekologiya Nazirliyinə, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə təkliflər artıq məktubla göndərilib. Bilirsiniz ki, təkcə bizim tarixi abidələrimiz deyil, ekologiyamıza da kifayət qədər zərər dəyib. Əslində, bayaq Qarabağ Center layihəsində qeyd etdiniz. Bu Qarabağ Center layihəsində biz həm tarixi abidələrimizə dəyən zərər ziyanı göstərmişik, həmçinin ekoloji cəhətdən nələr baş verib onları orada göstərmişik. Yəni, bütün bunlar biraz sonra da ətraflı bu şəkildə danışarıq. Yəni, hər biri orada qeyd olunub, prioritet olaraq, əslində, ilk olaraq tarixi abidələrdir. Bəs məsəl üçün, ərazi baxımından hansı rayonlardan, hansı ərazilərdən başlamağa prioritet olaraq başlayacaqsınız? Bu barədə hələ ki, dəqiq məlumat yoxdur. İş gedir bunun üzərində. Dediyimiz kimi, artıq təklifləri göndərmişik. Hansı abidələr üzərində dayanılacaqsa, yəni hansı daha prioritet olacaqsa, daha qərar veriləcəksə, oradan da başlanacaq və ümumiyyətlə fondun, Qarabağ Dirçəliş Fondunun atacağı hər bir addım, bərpa ilə bağlı olsun və digər atacağı hər bir addım mütləq şəkildə qeyd etdiyim kimi ictimaiyyətə tam şəffaf şəkildə açıqlanacaq. Biz bərpa prosesinin nə vaxt başlanacağını soruşdu, indi bu uşaqlarda olur, yoxsa da bağça uşaqlarında səbirsizliklə gözləyirlər. O səbirsizlik, mən də o uşaqlar kimi soruşmaq istəyirəm ki, bəs ümumilikdə bu prosesin nə vaxt bitməsi nəzərdə tutulur? Çünki biz istəyirik axı bərpa olunsun bütün o tarixi abidələrimiz. Bu sualınız əslində bizə ən çox verilən sualdır. Hətta bizi yazıb da soruşulan. Bəli, yazıb da soruşulan suallar arasındadır. Çünki başa düşürük, 30 il biz bu anı gözləmişik. Hər bayramda demişik ki, yaşlılar asılı olmayaraq hamı uşaq səbirsizliyi ilə, uşaq həsrəti ilə gələn ili Qarabağda, bu bayramı Qarabağda biz bunu anlayırıq. Hər birimiz çox istəyirik ki, bu baş versin. Amma bir şey unutmaq lazım deyil ki, 30 ilə yaxın bir dövr ərzində artıq şəhərlərimiz demək olar ki, şəhid şəhərə çevrilib. Tamamilə, yəni, oradakı vəziyyət əslində biz 30 il ərzində düşünürdük ki, düşmən tərəfindən talanır, hansısa, yəni, artıq dağıdılır abidələrimiz, tarixdən silinməyə çalışır. Amma işğaldan sonra bizim qarşılaşdığımız mənzərə əslində daha acınacaqlıdır. Yəni, bu da qədərini heç birimiz gözləmirik. Pərvin xanım, bir də başa düşmək olar vətəndaşlarımızı başqa aspektdən baxanda, nəyə görə səbirsizlik eləyirik, məhz uşaq səbirsizlik eləyirik. Biz dövlətimizin də, dövlət başçımızın da gücünə tam əminik ki, tez bir zamanda ora bərpa olunacaq. Ona görə bu sualı verir ki, bəlkə bir vaxt var, bəlli bir vaxt. Bəlli bir vaxt təbii ki, yoxdur. Bu, yəni qeyd etdiyim kimi, həm təhlükəsizlik baxımından çox vacibdir ki, bütün proseslər yerinə yetirilsin. Həm bərpa prosesi asan deyil, qısa müddət ərzində bunun reallaşması üçün əslində yaxşı bir mövzuya gəlir çatdıq. Bəli, qısa müddət ərzində biz bunun yekunlaşmasını istəyiriksə, hər birimiz, necə ki, müharibə dövründə 44 gün ərzində birləşmişdik, səfərbər idi. Eləcə də bütün soydaşlarımız xaricdə yaşayan, artıq Azərbaycanda yaşayan bütün vətəndaşlarımız birləşsək, səylərimizi birləşdirsək, burada cəmiyyət, diaspora, dövlət hər biri birləşdikdə təbii ki, daha tez, daha sürətli gedəcək. Fərvin xanım, çox sağ olun, çox gözəl işlə məşğulsuz. Təşəkkür edirəm. Sizə uğurlar arzulayırıq, fəaliyyətinizdə çox bərəkətli olsun deyək və sən əslində bu layihənin eşitdiyi özümüzü də içimizi qürurlandırdı. Pərvin xanımın sonuncu cümləsinə qüvvət, bəli, səfərbər olmalıyıq, bir yumruq kimi birləşməliyik və biz 30 ildən sonra işğaldan azad etdiyimiz o torpaqlarımız ki var, oradakı abidələr də yumruq şəkildə bir olaraq, bir millət olaraq bərpa etməliyik.